Şuşada Azərbaycan Milli Mətbuatının 148-ci il dönümü münasibəti ilə keçirilən 4-cü Sənaye İnqilabı dövründə Yeni Media Global Forumunun 2-ci günü sessiyalarla davam edir. Tədbirdə yerli və xarici media nümayəndələri eyni zamanda ekspertlər iştirak edirlər. Mediada yenilənmə, dijitalləşmə, mediadakı dönüşüm, yapay zekanın artık devreyə girməsi gibi medianın geleceğini şekillendirən konuları burada dünyanın önemli ülkelerinden gazetecilerle tartışma, görüşme imkanı buluyoruz. Fikir alışverişinde bulunuyoruz. Bu açıdan çok kıymetli bir organizasyon. Her geçen yılda daha iyi olacağına inanıyoruz, güveniyoruz bu konuda. Azerbaycan'ın da tabii dünya medyasındaki artan etkisi, önemi özellikle 2. Karabağ Savaşı'ndan sonra zaten çok önemli bir yerde, sembolik bir yerde Şuşa'da düzenlenmesi de çok anlamlı bu organizasyonun. Çok kıymetli, önemli de bir katılım var, ciddi, yoğun bir katılım var. Bütün gazetecilerin, gazetecinin geleceğinde yer almak isteyen isimlerin de faydalanacağı önemli bir organizasyon diye düşünüyorum. Mən artıq 8-ci dəfədir Şuşadayam və hər dəfə bura gələndə sadəcə olaraq valeh oluram. İlk dəfə Ağdamda olmuşam. Şuşaya isə ilk dəfə gələndə mədəniyyət xadimlərinizin güllələnmiş heykəllərini görmüşdüm. Bu dəhşətdir. Mədəniyyəti güllələmək sadəcə olaraq vəhşilikdir və heç bir kriteriyaya sığmır. İlk səfərimdən indiyədək çox şey dəyişib. Qarabağ sözünün əsl mənasında sürətlə yenidən qurulur. Bu şəhərdə belə mötəbər forumun keçirilməsi olduqca vacib hadisədir. Biz forumda da iştirak etdik və cənab prezident çox vacib məqamlara toxundu. Onun da qeyd etdiyi kimi Şuşa Azərbaycanla yanaşı həm də Türk dünyasının mədəniyyət paytaxtıdır. Qeyd edək ki, Şuşa Global Media Forumuna 49 ölkədən 150 xarici qonaq, o cümlədən dünyanın 34 ölkəsinin Dövlət İnformasiya Agentliyi, 12 beynəlxalq təşkilat və media qurumu qatılıb. Həmçinin forumda 60 yerli media rəhbəri və nümayəndəsi iştirak edir. Forum işini iyulun 23-də yekunlaşdıracaq.